Biləsuvar rayonunun Ağayrı kəndində yerləşən tibb ocağı uzun illər həm bu, həm də ətraf kəndlərin sakinlərinə xidmət göstərib. 1953-cü ildə tikilən bu bina hər şəraiti olan xəstəxana funksiyası daşıyıb. Hazırda isə burada sanki oba köçüb yurdu qalıb. Kənddə bax, orada xəstəxanada yatanlar olub, müalicə alıb kəndə qayıdanlar olub. Sadəcə indi onu istifadəsiz kimi elə qalıb burada. Qoza var, ondan uşaq var, hamı rayona gidib gələ bilmir. Kənddə vacib olan bir şeydir də. Bina dağılmaq üzrədir də. Bu heyifdə bu cür nemət kəndin içində bu dağılsın. Bizim xəstəxanaya uzaq o xəstələr var kənddə, ağır xəstələr. Skora gəncə gec olur. Çox ağır vəziyyətdir. Bizə ən azı bir dənə həkim lazımdır, bir dənə dərman olsun. Qaçan xəstənin vəziyyətdən çıxarsın. Kənddə hal-hazırda xəstəxana olsa da, yəni şəraitsiz vəziyyətdədir. Tamamilə nol vəziyyətində istifadə olunmur deyim onlar ki. 3000-ə qədər əhalisi olan Ağayrı və ətraf kəndlərə tibb ocağı kimi xidmət etmiş bina laqeyd münasibət nəticəsində acınacaqlı vəziyyətə düşüb. Kənd icra nümayəndəsinin məlumatına görə mövcud vəziyyətlə bağlı Biləsuvar rayon icra hakimiyyəti müvafiq səhiyyə orqanlarına məlumat verib. Məsələ ilə bağlı təbibdən bildirildi ki, icbari tibbi sığorta sisteminə keçidlə əlaqədar aparılan islahatlar çərçivəsində poliklinikaların və kənd sahə xəstəxanalarının bazasında ailə sağlamlıq mərkəzləri yaradılaraq ailə həkimi modelinin tətbiqinə başlanılıb. Amma görünən odur ki, sağlamlıq mərkəzlərinin sorağı hələ ki Biləsuvar rayonunun Ağayrı və ətraf kəndlərinə gəlib çıxmayıb. Odur ki, canı ağrıyan hər kəs gecə saatlarında olsa belə 7-8 kilometr məsafəni qət edərək rayon mərkəzinə üz tutmalıdır. Təbibin açıqlamasında o da vurğulanıb ki, 2022-2024-cü illəri əhatə edən plan çərçivəsində ailə sağlamlıq mərkəzlərinin sayının artırılması, yeni ilkin səhiyyə xidmətləri müəssisələrinin tikilməsi və təmiri, kadrlarla təminatının yaxşılaşdırılması əsas prioritet məsələlərdir.